Koronavirüsün dünyaya yayıldığı Çin'de bambuk sıçanlarının istihlakına qadağa qoyulub. Telegraf.com haber verir ki, Çin'de popüler olan bu sıçanların boyu 50 cm, çekileri isə 10 kilograma kadar olabilir. Virus yayılmamışdan əvvəl belə sıçanlar çekisindən asılı olarak təqribən 300 manata satılırdı. Digər yemeklerle müqayisədə çok bahalı sayılır. Qeyd edək ki, Çin'in Guangdong əyalətində mayın 1-dən etibarən it ve pişik ətinin satışı da qadağan edilib.